11.21-də gözlənilən hava şəraitə çıxlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə, Bakı və Absheron yarımadasında hava şəraitinin yağmırsız keçəcəyi gözlənilir. Canyıq küləyi axşam şimal qərb küləyi ilə əvəz olunacaq. Hava temperaturu gecə 20-25 dərəcəC istidir, gündüz 29-34 dərəcə istil olacaq. Azərbaycan rayonlarında əsasən yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq rayonlarda qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Səhər bəzi dağlıq rayonlarda duman şəkləyəcək. Havanın temperaturu gecə 17-20 dərəcə isti, gündüz 30-35 dərəcəsidir. Dağlarda gecə 10-15 dərəcəsidir, gündüz 16-21 dərəcə isti olacaq.